Leyli və Məcnun operasının Vaşinqtonda premyerası olub. Yeni versiyada böyük uğurla təqdim olunan görkəmli Azərbaycan bəstəkarı Üzeyir Hacıbəylinin operası Amerika Birləşmiş Ştatlarının məşhur Kennedy mərkəzindən opera evi zalında nümayiş etdirilib. Operadakı ifaları iştirakçılara Azərbaycanın xalq artisti Alim Qasımov və sənətkarın qızı əməkdar artist Fərqanə Qasımova çatdırıblar. Layihə müasir xoreoqrafiya sənətinin ən məşhur simalarından biri Mark Morrison rəqs qrupu tərəfindən reallaşdırılıb. İfalarda dövrümüzün ən məşhur violonçel ifaçısı Yo-Yo Ma'nın rəhbərliyi etdiyi İpək Yolu ansamblda iştirak edib. Kennedy mərkəzinin mətbuat açıqlamasında deyilir ki, faciəvi sevgini əks etdirən opera 1908-ci ildə Azərbaycan bəstəkarı Üzeyir Hacıbəylinin əsərinə uyğunlaşdırılıb. Qeyd edilir ki, məşhur Nizami Gəncəvi və Məhəmməd Füzuli tərəfindən tərcümə olunan hekayə Yaxın Şərqdə və digər mədəniyyətlər arasında məşhurdur. Qərbdə daha çox tanınan Romeo və Juliet hekayəsinə bənzər, lakin ondan bir qədər əvvəl yazılan Leyli və Məcnun əsəri çoxsaylı incəsənət formatlarında nümayiş etdirilib. Bir çox şeir, vizual incəsənət əsəri, ədəbiyyat, kino və musiqilər məhz Leyli və Məcnundan ilham alınaraq ərsəyə gətirilib. Konsertlər həmçinin Amerika Birləşmiş Ştatlarının Illinois və New York ştatlarında da keçirilib. Opera Amerikalılar tərəfindən heyranlıqla qarşılanıb. Xəyalə Məmmədova, Yusif Babanlı, Əfqan Poladlı, Azərtac, Vaşinqton.